Hamıya salam. Bu gün çox gözəl şirinliyyatlardan biri olan donat hazırlayıram. Əvvəlcə qaba 2 xörək qaşığı şəkər, 1 çay qaşığı duz, 1 xörək qaşığı maya, 100 qram yağ, 2 ədəd yumurta, 1 paket vanil və stəkan yarım süd əlavə edib qarışdırıram. Qeyd edeyim ki, yağ otaq şəraitində olmalıdır. Biraz qarışdırandan sonra az-az un əlavə edib xəmir yoğururam. Biraz yoğurandan sonra stolun üzerine un çəpib biraz da burada yoğururam. Qeyd edeyim ki, xəmir ələ yapışmayan yumuşaq xəmir olmalıdır. Xəmir hazırdır. Üzərinə dəsmalla örtüb 1 saat gözlədirəm. Artıq xəmir acıyıb. Qabdan çıxarıb stolun üzərinə qoyuram. Əlimlə biraz forma verib yaymağa başlayıram. Yaydığım xəmir nə çox qalın, nə də çox nazik olmalıdır. İndi isə fincanla kəsməyə başlayıram. Kəsəndən sonra artıq qalan xəmiri kənara qoyuram. Ortasını da digər əşyələrlə kəsirəm. Hazırladığım donutları kənara yığıram. Artıq qalan xəmiri yenidən yayıb donut kəsməyə başlayıram. Evinizdə olan hər hansı dairəvi əşya ilə bunu kəsə bilərsiniz. Bu qayda ilə axıra qədər davam edirəm. Xəmir qutarana kimi yayıb bu formada donutlar kəsirəm. Artıq donutlar hazırdır. Əvvəlcədən qızdırdığım yağda qızartmağa başlayıram. Onu deyim ki, yağ çox isti olmamalıdır. Artıq qızarmağa başlayıblar.
kızaran donatları bir kaba salfet kasarlayarak içerisine yığıram. İndi isə üzərini bəzəmək üçün bir qaba 80 qram şokolad, 50 qram yağ əlavə edib buxarda əridirəm. Artıq şokoladım hazırdır. Pişirib soyutduğum donutları şokolada batıraraq stola düzürəm. Üzərini istədiyiniz formunda bəzəyə bilərsiniz. Mən biraz kakosdan istifadə elədim. Əgər axşaqrat olarsa, bu cür eləyib üzərinə axşaqratla gözəl bəzəklər vura bilərsiniz. Artıq hazırdır. Gördüyünüz kimi bir hissəsini kakosla, digər hissəsini isə sadə şokoladla bəzədim. İndi isə içərisinə baxaq. İçərisi də çox gözəl bişirdi. Çox yumuşaq və gözəl şirniyyatdır. Hazırlayan hər kəsə nuş olsun deyirəm. Kanalıma abunə olmağı və videolarımı bəyənməyi unutmayın.